Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrinin təminatına dəstək fondu Yaşat fondunun himayəçilik şurasının onlayn formatda ilk iclası keçirilib. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Məddiyev Prezident İlhaməliyevin müvafiq fərmanı ilə yaradılmış Yaşat fondunun fəaliyyət istiqamətləri barədə məlumat verib, həmçinin fondun gələcək hədəflərindən söz açıb. Himayəçilik şurasının üzvləri də öz növbəsində təkliflərini diqqətə çatdırıblar. Əsasən ə, təqdimat oldu. Mehdərləm cənab prezidentin fərmanın müzakirəsi oldu və təbii ki, biz bu məsələlərdə təqdimat məsələsində əsas istiqamətləri müəyyənləşdirdiki, hansı sahədə və necə fəaliyyət göstərəcək, himayəçılar şurasının işi nədən ibarət olacaq. Təbii ki, bunlar bir konturlardı ki, biz pulları gələcəkdə ə, nədən ibarət olduğunu özümüz içində müəyyən edəcəyik. Bir çox təkliflər oldu bizim bilirsiz ki himayəçilər şurası iqtisai Azərbaycan cəmiyyətində çox tanınmış bir insanlardır. 11 nəfərdən ibarət olan bir insanlardır və hərəsi təbii ki özlüyündə ə, öz ictimai bir ə, gücünü və nüfuzunu cəlbeləyən bir insanlardır. Mən inanıram ki ə, bu himayəçilər şurası da ə, tərkib bir hissəsi olan kimi Asan Xidməti bütün bu işlərdən yüksək səviyyədə ə təbii ki, təmin edəcək və bu işləri yüksək səviyyədə həyata keçiriləcək. Yaşad fondunun ilk iclasında ıı, xüsusi olaraq bəyan olundu ki, şəhid ailələrinə baxmayaraq ki, onların statusu hələ müəyyən olunmayıb. Biz onları gözləmirik, gözləməyə ehtiyac da yoxdur. Deməli, mərhəm cənab prezidentin ən böyük uğuru ondan ibarətdir ki, mən qeyd etdiyim kimi vaxtında, zamanında verilən bir fərmandır. Çünki əgər biz o statusu gözləsək, xeyli vaxt aparacaq. İnsanlara yardım etmək, onların yanında olmaq, onları həm də bir sahədə vətəndaşlıq borcumuzu yeritmək, təbii ki, burada gecikmə olmaz. Və bu Yaşat fondunun da yaranması bu qəbildən olan bir addımlardandır və inanıram ki, yüksək səviyyədə bu fəaliyyət həyata keçiriləcək. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət agentliyi fondun vəsaitinin sərəncamçısı müəyyən edilib. Fondun vəsaitinin formalaşdırılmasına və idarə olunmasına ümumi nəzarəti Prezidentin yaratdığı himayəçilik şurası həyata keçirir. Prezident İlhaməliyevin müvafiqsərəncamı ilə Yaşat fondunun himayəçilik şurasının tərkibinə Çingiz Abdullayev, Sevinc Alızadə, Novruzəli Aslanov, Məsud Aşina, Mənsum İbrahimov, Anar İskəndərov, Balakişi Qasımov, Cahangir Novruzov, Şairə Ramaldanov, Rana Səfərliyeva, İlham Zəkiyev daxil edilib.